Dostlar, bilirsiniz ki mənim tətilim bitib. Amma mən bu tətilimin bitməsinə pis olsam da bir şey məni xoşbəxt edir. Çünki bundan sonra heç bir tətilimdə internet problemi yaşamayacağım. Hatırlayırsınızsa, TripAsol barəsində danışmışdım və tətilim boyunca yeganə yesim idi ki, məndə heç bir problem yaratmadı. Əgər siz özdə TripAsol istifadə edirsinizsə, sadəcə həmişə internetiniz olmaqla yanaşı yox, başqa müsbətləriniz də olur. Misal üçün, 20% cashback qayıdır. Əgər Azərbaycan kartını ödəyirsinizsə, 18% ƏDV-ni ödəmirsiniz. Paralelində 199 ölkədə keçir və heç bir internet kəsintisi olmur. Mən samolyotdan düşən kimi aktivləşdim və gəldiyim günə qədər heç bir internet kəsintisi yaşamadım. İlk dəfə idi ki, mən bir yesimdən bu qədər razıyam və nömrə almaq, nömrə taxmaq, nömrə axtarmaq problemindən sözün ən üstün mənasında türklər demiş, kurtuldum.